Dostar, yenidən xoş gəltdiyərkəsi Chessborn TV öz fəaliyyətini davam etdirir. Bildiyiniz kimi, xanlardan ibarət milli komandamız komandalararası Avropa çempionatının bürünz medallarını əldə etdilər. Bu münasibətlə xanlarımızı təbrik edirik. İxtilaldan ibarət milli kollektivimizi isə turnirin sonuna qədər ilk bilələrdə Lider olsalar da son turda Fransa seçməsinə məğlub olmaqla təəssüf ki, turniri 5-ci yerdə yekunlaşdırdılar. Kiçiklərnə barədə milli komandamıza da uğurlar arzu edirəm ki, inarılıq ki, növbəti turnirlərdə daha yüksək nəticələr əldə edib bizləri sevindirəcəklər. Bu gün isə mən sizlərə bax bu turnirin 5-ci turunda baş tutmuş xanım balacağın notaria boks oyununu sizlər üçün təqdim edəcəm. Həqiqətən də maraqlı bir oyun sizləri gözləyir. Ona görə də videonu sona qədər izləməyi sizlərə məsləhət görürəm. Video keçmişdən öncə də videonu vənim kanala abunə olmağı Unutmasanız, əlolar. Hazırsınızsa, getdik. Dostlar, oyuna keçməmişdən öncə sizlərə videonun sponsoru və dost kanalı olan Blackbox kanalını təqdim etmək istəyirdim. Tarixdə ad qoyulmuş məşhur şəxslərin sitatları və aforizmlərini dinləmək üçün məs bu kanal ideal seçimdir. Aynaya baxdığında başqa birini görmək istəmirsənsə, özün kimi ol. Video bitdikdən sonra Blackbox kanalına mütləq bir göz atmağı və bu kanala abunə olmağı unutmayın. İndi isə oyuna keç살arıq. G4-də Seveş oyununa Taliya buqsa və tərəflər sizir müdafiəsini yerdilər C3 gəşi ilə Alapin variantını hazırda ekranda görürsünüz. Şahmat sevərlər, rəqib oynayır AT F6 E5 ata hücum var. At D5-dən sonra AT F3 hər iki tərəf atını oyuna daxil edir. At çaxtdan sonra D4 gəşi ilə Xanəbazeva rəqibin Seveşdəki piyadasına bir təzyiq yaradıb. Növbəti gəşdə DS daha sonra vəzirlə rəqibin atına açıq hücum yaratmağı planlaşdırır. Rəqib c4 vurur. Əvvəlcə piyadanı götürməyə tərazümir xanımşahmatımız fil c4-lə rəqibin adına hücum var. At b6-k hücum gəldisə örtəki filə fil b5-ə keçəndən sonra d8-dəki rəqib piyadalar dəyişir mərkəzdə e7 vəzir dəyətdən sonra yenə də d4-dəki piyada vurulmur və xanım Bazeva var rəqibin d6 vurmağını gözləyir. İlk növbədə qalasını qurur, fil yalıqdan sonra at a3-ə keçəndə xanım Bazeva atını B5 xan sımanevr edib rəqibin d2-dəki vəzinə zərbə endirməyisir və həmçində at b5-dən sonra c7 xanası da yavaş-yavaş nəzarətə gətiriləcək. Rəqib oynayır d6 və vəzirlər dəyişilmir. Nəyə görə? Çünki axır ki qaraların şahi hələ ki mərkəzdə qalib qala qurmağı bir qədər sual altındadır. Uzun qala qurmağında problemlər var. Çünki gələcəkdə C xətti də açıq qalacaq, hazır D xətti də boşdur. Rəqib yer uzun qala qurmaqsa isə bunun üçün birincisi yəş təmizləməlidir J6, fi J7-ni çatdırmalıdır 2-ci növbədə və buna görə də xanım Balazeva vəzirləri dəyişdirmir ki, rəqibin şahi mərkəzdə qalib deyə və vəzir yəki yeşə həyata keçir. Vəzir yəkindən sonra artıq gəzidə top D1 yeşlərdə həyata keçirə. Bilər, rəqib oynayır Filibey3 AB vurmamışdan əvvəl ilk növbədə at b5 rəqibin vəzinə hücum var vəzir qaçır b8-ə, elə bir xanaya gəlir ki, c ftdn nəzarət altına götürsün. AB yerişindən sonra xanım Balacevan a1-dəki topunda yol açılıb, a xətti top üçün tam hər boşdur. Rəqib gəlir e6 j3 yerişində ağlar növbəti yerişdə Fil F4 dönməsi, əgər bu vəziyyətdə rəqib məsələn Fil E7 oynasa, təbii ki E6 keçmə məqsədi ilə fili oynadaqı etməyidir. Fil oyna E7-yə ağlar oynayır Fil F4, vəzirə hücum var, vəzirin qaçacağı halda ağlar da oynanış şahmatçı at C7 şah verib şahı yerindən tərbiədən sonra at A8 keçində həyata keçirə bilər. Buna görə də Atari bux-a E6-dan sonra bir dəfə təmpirib E5 gəlməyə məcbur olur və E5 keçilə F dil xanasını saxlamış olur. Ağlar oynanış şahmatımız at BD4 oynayır, gedişin mənası odur ki, növbəti gediş at celte b5 vurub rəqibin atını ortadan götürüb g5 piyadasının müdafiəsini bir qədər də azaldır. Daha sonra at e5 atı çəkib ş6-ya vəzir də açıq şah verir. Şah d8-dən sonra da h8-ə ki, topu götürmək istəyir şahmatçımız. Rəqib isə e5 piyadasını müdafiə edir və f6 oynayır. b7-ni həyətə piyada ortadan götürülür. Şayfiyeti keçirə rəqib şahını ye xəttindən çıxartmış olur və hazırda d4-dəki atımız zərbə altındadır, artıq piyada bağlamada deyil. Ona görə də xanım şahmatımız atları dəyişdirir, mərkəzdə daha sonra vəzirini e4-ə gətirir, vəziri mərkəzə gücləndirir və c xəttindəki piyadaya da hücum edir. Rəqib vəzir c-yə gələrək piyadanı müdafiə etmiş olur. Vəzir e5-ə yəşirir, xanım Balcıyevanın at şe5 vəzir e6 planına həyata keçirmək istəyir. Məsələn vəzirdə qaralara sadə bir giriş göstərərəm. 6 giriş ağar oynayır. At şe5 şah. Şah gərici 8-ə gəlsə vəzir e6 burada mat təhlükəsi var. Yox, yer şah yeyir, d evəyə gəlsə 8-ə gəlsə, onda da vəzir e aldı. Şah verirəm şah d8-dən sonra top d1 hücumunu kəsərir. Bir qədər də artır. Yox, əgər vəzir yeyir 7 gəlsə, onda da vəzir c6 şah var. O deməkdir ki, əgər Qaralar ağların at şe5 yeşəyə imkan versələr qaralar üçün vəziyyət çox tərəkə olacaq. Buna görə də rəqib at şe5 vəzir yağdın qarşısını kəsmək üçün top ye8 oynayır. Vəziyyətdə artıq at şe5-dən sonra şahran at şe8-ə qasa biləcək və ağların vəzir yağdı yeşə mümkün olmayacaq. Amma bir məsələ ondan ibarət ki, əgər at şe5 şah şe8 at ye6 oynasa, atını daha də da irəliyə gətirməyə bacarsa, burada rəqibin bir tələsi var, vəzir də ittiyi yeşirə ye6-dakı at bağlamağa düşür və atı buradan qurtarmaq mümkün deyil və ağlar gedişatın sonunda fiqursuz qalacaqlar. Buna görə də top 8 gedişinə xanım şahmatının ilk növbədə fil yerç oynayır. Fil oyuna daxil edir və toplar arasında da bir əlaqəni təmin edir. Rəqibin şaş 8 gedişinə isə fillə bəyətdəki atı vurur, sanki bir qədər qəribəgər niyə görə g2-dəki fillə bəyətdəki at dəyişir. Təbii ki, bu gedişin də xüsusi bir məqsədi var. Ona görə fil dalaça dəyişdiririk ki, burada əla bir plan var ikinci növbədə. Növbəti girişdə məqsəd odur ki, topu D1-ə gətirib daha sonra topunu D7 xanasına yerləşdirirsən və top D7-dən sonra görürük ki, topumuz D7 xanasında və 7-ci xəttdə əladır, amma hələ də D7 xanasını qoruyan qaraların bir atı var. Məs buna görə də xan şahmatçımız ikinci növbədə müdafiəni aradan qaldırır və ardından top D1-dən top D7-də planını Hayata keçirmək istəyir. Fil bağda AB, top D1, rəqib D7 xanasına müdafiə edə bilmir. Rəqib əgər top E7 oynasa ki, D7 xanasını müdafiə etsin, bu alda da rəqibin topu 8-ci xəttən yayılır və ağlar oynayır topa 8 görürük ki, rəqibin 8-dəki fili bağlamadadır. Qaraların H8-dəki topunun heç bir işi yoxdur, heç bir gedişi yoxdur. Həqiqətən də vəziyyət qaralar üçün açınacağıq ona görə top 7 gəyi vəziyyətdə mümkün deyil. Top F də 1-dən sonra rəqib vəzir F7 oynayır. Top də 7 vəzir B3 çəkib piyadan vurur və hal-hazırda material baxsa 2 piyada öndədir, amma ağların inanılmaz bir təzyiqi var və bu vəziyyətdə inanmıram ki, 2 piyada vəziyyətin taleyini həll edə bilsin. Top A A7 gəyi də Khanbazeva topları 7-ci xəttə yerləşdirir və bu gedişdən sonra ağların xüsusi bir məqsədi var. Məsələn, əgər vəziyyətdə qaralarla sadə bir gedişdə B5 oynasa Ağlar nə oynayır məsələn ki, bu vəziyyətdə videonu saxlayırsınız və özünüz düşünəsiniz ki, ağların növbətə planı nə ola bilər? Əgər tapdınızsa və ya saxlamadınızsa, bunu sizlər üçün mən göstərəcəm. Əgər B5 sadə bir gedişsə, qaralar növbətə gedişdə oyna davam etsə, ağlar vurur top jehtə, əla bir top qurbanı var top jehdən sonra rəqib müttəşəkkil şəkildə fi jehtə vurmada başqa bir gediş. Lövədə mümkün deyil fi jehtdən sonra həmin o boş xanaya vəzil gəlir. Vəzir də e7 gəyişilə həm g8-dəki topa, həmçində j7-dəki firə zərbə var. Əgər fir qaçsa, vəzir g8 vururam, top əgər qaçsa f8-ə və ya digər hər hansı bir xanaya, həmin halda da vəzir j7-də vurub rəqibi mat edirəm. Lövhədə əlavə bir gəyiş yoxdur ki, həm topu, həmçində j7-dəki firi müdafiə etsin qaralar və buna görə də top A a7 gəyişilə Top G7-nin qarşısını kəsmək üçün rəqib ilk növbədə vəzir E6 oynayır və vəzirləri də dəyişdirməyə təklif edir. Xan bacı və vəzirləri dəyişdirir. Hansı şərtlə, o şərtlə ki, rəqibin topu 8-ci xəttən yayınsın ki, növbəti keçəndə mənim topum 8-ci xəttə düşsün və fili bağlamağa salsın. Növbəti istək artıq top D8-dir. Hər iki top 8-ci xəttə dayanacaq və F8-ə ki, fili ortadan götürəcək rəqib oynayır H5. Toppi 8 yaşda B6-ya hücum var. B5 şah gəlir, F1-ə artıq şah yürüşünə görə bilərir. Şah E2, şah E3, şah E4, şah F5 məqsədləri də ola bilər. Rəqib oynayır C5, B5-dəki piyada boşladı. Toppi B5, rəqib E4-ə gəlir, atımızı zərbə endirir, at A4-dən sonra şah H7-yə gəlir. Şah H7-dən sonra artıq rəqib istəyir ki, fil E7, fil D6 nəhayət ki, fil oyuna daxil edə bilsin ki, topun da yolu açılsın. Amma xanım bazə və yenə də buna imkan yaratmır. Top B B7 gəşlə rəqibin fil D6-sı və ya fil 7 simgünü təbii ki, P E7 vururam, fil D6-ya da artıq topların ikisi də 7-nci xəttdə bateriya şəklində birləşiblər və top J7 gəşlə bu darmadağına gedər top J7 şah H6 sanki bir orada bir mat hərəkəti də var top J6. -ı. Gəlməklə rəqib isə top J8 oynayır, top J8 gəşidir, artıq fili oyuna daxil etmək istəyir çünki J7-ni müdafiə edir topla. Şah E2, şah H6, top B8 yenidən fil bağlama yerə hərəkət edə bilmir və J8-dəki top zərbə altında qalacaq. J6 yerişi isə Natariya buxsanın boyunda belə də ən kobud səhv olur. J6 yerişdə F8-dəki fil bağlama altındadır və top F7-dən sonra həmin o fil zərbə altında qalır, fil hərəkət edə bilmir. J7-yə, D6-ya gələ bilmir. Bir daha deyirəm, J8-dəki topu vuracam. Rəqib isə N3, FE, J5 At qaçır. F3 xanasına J4 at D2 H4 keçirir və bəlkə də JH3-ə ümid edir. HJ top J3 hazır hərəkət top birləşib yürüsək, yada vura bilər fiqura qarşı vəziyyəti kompensasiya etməyə istəyir, amma top D18 keçib oyundakı son gəriş olur. Bu gərişdən sonra artıq rəqib yüngül fiqursuz qalır. Topu qaçmağın da bir mənası yoxdur, çünki F6-da piyada zərbə altındadır. Top J6-ya da ən azından digər atını aktivləşdirə biləram oyunda və ağlar üçün bu vəziyyətin sonunda qələbə qazanmaq o qədər də çətin məsələ olmayaq və bu oyun cəmi 38 dəqiqə çəkir. Həqiqətən də ağlar tərəfindən yüksək bir tərzdə gördüyü əla bir oyun gördük. Bu qələbə münasibətilə təbii ki Xan Balayevana təbrik edirik. Həqiqətən də maraqlı bir oyun oldu. Və sonda dostlar bir də daha xanlardan ibarət milli komandalarımızı təbrik edirik və onlara gələcək yarışlarda da daha böyük uğurlar arzu edirik. Sizlər isə oyunu bəyəndisə oyun barədə fikirlərinizi rəy bölməsə yazmağı Unutmayın, sağ olun, özünüzə yaxşı baxın, gələn görüşə görək. Şahmatla qalın.